Yunanistan. Yunanistan yerləşirdi harada? Balkan Yarımadası'nın cənubunda. Bəli. Bəs Balkan Yarımadası'nın şimalında yerləşirdi. Makedoniya. Bəli. Yaxşı, deyirik ki, Yunanistan 3 dənə dənizdən əhatə olunur. Şərqdə Ege Aralı dənizi, Ege dənizi, Cənubda Aralı, qərbdə də İyon dənizlərindən əhatə olunmuşdur. Burada da görürsünüz. Ege dənizi şərqdə, qərbdə İyon, aşağıda daha cənub hissədə Aralı dənizi var. Yaxşı, ərazisinə görə də gördüyünüz üstü, Şimali Yunanistan, Orta və də Cənubi Yunanistan. Doğrudur. Yunanistan, Orta Yunanistan, Termopil çəsində. Bəli, Şimali Orta ayrı Termopil. Orta Yunanistanla da Cənubi Yunanistan Yusuf Boğaz və Körfəzdən. Bəli, Boğaz və Körfəzdən əhatə olunmuşdur. Cənubi Yunanistan həmdə necə adlanırdı? Peloponnes adlanırdı. Bəli. Bunlarla nə məşğul olurlar? Əkinçilik, maldarlıq, sənətkarlıq, balıqçılıq və s. bunlarla məşğul olurdular. Yaxşı, deyirik ki, bax, tarixin ilk imperiyası hansıydı? Akka. Nə vaxt yaranmışdı? 3-cü minlikdə əsr olaraq 24-cü əsrdə. Bunu niyə soruşuram? Bir var tarixin ilk imperiyası, bir də var Avropada ilk dövlət. Avropada ilk dövlət olanda Kilit padşahlığını götürürük və ya da ki, Avropada ilk sinifli cəmiyyət deyəndə Kilit padşahlığını götürürük. Sonra Kilit padşahlığına nələr aid idi, nələr vardı orada? Gəmçiliklə məşğul oldu. Niyə? Çünki bax, harada yerləşir Kilit? Görürsünüz, bax, bu hissədə, adada, Yunanistanın cənubunda görürsünüz, adada və başqa ərazilərlə də nə əlaqə saxlaya bilər adada? Gəldi ilə də, düzdürmü? Ona görə də yaxşı gəldi düzəldə bilirdilər. Sonra gəldi harada saxlamalılardılar? Nə lazımdır? Liman lazımdır, Aysala limanları vardı. Özlərinin ad yazıları var idi, bəli. Sonra, bəli, qonşu ölkələrlə, yəni Misirdir, Finikiyadır, Babildir, bunlarla eynirlər, ticarət əlaqələr saxlayırdılar, bəli. Yaxşı, bir də bunlar, deyir ki, bunlarda saraylar var idi, o sarayı nə ilə bəziyirdilər bunlar? Freskalarla, bəli, freskalar xam malı üzərində çəkilmiş, məsələn, o təzə sulas qururlar, divara deyək ki, onun üzərində çəkilmiş bir şəkil kimi deyə bilər. Sonra deyir ki, Kilit mədəniyyəti məhv oldu niyə? Bəli, yaxın adada vulkan üstürür və bu ilanda Kilit mədəniyyəti məhv olur. Kilit mədəniyyətinin yaranmasına hansı mədəniyyətin təsiri olmuşdur? Yox, təsirə deyil. Mükənan soruşmuram, bax, şərq mədəniyyətinin, bəli, şərq mədəniyyətinin təsiri olmuşdur Mükənan mədəniyyətinin yaranmasında. Kilit mədəniyyətinin yaranmasında. Bəs, Mükənan mədəniyyətinin yaranmasında nəyin təsiri olmuşdur? Kilitlər. Mükənan qurucular kimlər idi? Hansı tayfalar? Axey tayfaları idi. Məhv edənlər hansılar idi? Dorilər, bəli. Neçənci minlikdə yarandı, neçənci minlikdə məhv oldu? Bəli. Yarandı, 2-ci minlik sonlarında da məhv olmuşdur. Mükənalıların özlərinin nələri var idi? Yazları vardı, Akropol vardı burada. Akropol nə idi? Yuxarı şəhər idi. Bəli, orada adı-sanlı adamların, hükümdarın evləri yerləşirdi. Ondan sonra deyirik ki, Mükənada təpəgöz qurğuları var idi. Nəyi bunlar təpəgöz qurğuları adlandırırdı? Akropolun divarı vardı, o qədər böyük fikirlər idi. Təpəgöz qurğuları da adlandırırdı. Yaxşı, deyin görün mənə, Yunanistan'da nə vaxtdan şəhər dövlətlər yaranmağa başlandı? 8-ci əsrdən, bəli. Buradakı əsas şəhər dövlətlər hansılar idi? Afina, biri də Sparta, iki şəhər dövləti daha əsas idi, bəli. Afinada deyirik ki, əhali 2 hissəyə bölünür. Düzdür mü? Hansılar idi? Aristokratlar və Demoslar, bəli. Aristokratlar, yəni öz hakimiyyətləri necə adlandırırlar? Adlı sanlı insanların hakimiyyəti və belə deyim ki, bütün idarə etmək aristokratların əlində idi. Bəs Demos kim idi?
Bəli, aristokratlarda başqa yerdə qalan azad əhali demos adlanırdı. Bütün əhali desə səhvdir. Bütün əhali içərisində qullar da daxildir. Bütün azad əhali deməlidir. Yaxşı mı? Testlərdə bu sözə diqqət yetirir. Ondan sonra deyirik ki, burada sənətkarlar amforalar üzəridir. Nə ilə amfora? Burada Küplər, gil, dar boğazlı gil qablar idi. Bəli, o qablarda da şərab, zeytun, bəli, satmıyırdılar. Bazar meydanı var idi. Nə idi o bazar meydanı? Agora bazar meydanıdır. Afinada nə vaxtla gümüş pullar kəsilirdi? 7-ci əsrdən, bəli. Yaxşı, burada borc daşı var idi. Niyə görə bu borc daşı var idi? Səbəblər, yəni burada borc götürürlər. Bu borcda daşının üzərinə yazılır. Kəndinin torpağına qoyulurdu. Borc daşının üzərində ondan aldığı, nə yüzlərdə aldığı, nə burada ödəyəcək yazılır. Ay, sağ ol, bəli. Ödəyə bilməsə, havəsilə gedir. Pula çevrilirdi, bəli. Borc daşı, yəni borc alırdılar aristokratlardan. Borc alan kimi miqdarı, verilmə vaxtı, qaytarma vaxtı hamısını yazılır. O daşın üzərinə var, o torpaq sahibinin ortasına qoyurlar. Bu da gecə gündüz nə var? Qapıdan çıxan çox borc götürdü orada. Verə bilməyəndə bəli, ailəsi ilə bir yerdə pula çevrilirdi. Doğrudur. Sonra burada deyir ki, bütün hakimiyyət 7-ci əsrdə kimə məxsus idi? Ağsaqqallar Şurasına məxsus idi. Amma burada nə də var idi? Yəni məhkəmə də var. Yox, xalq yığıncarı var idi. Amma səlahiyyətləri az. Ay, sağ ol, amma xalq yığıncarı səlahiyyətləri az idi. Sonra burada deyirik ki, adlı sanlı insanların hüquqlarını qoruyan qanunlar var idi. Bu qanunlar necə adlanırdı? Drakon qanunları. Nə vaxt verilmişdi Drakon qanunları? 7-ci əsrdə verilmişdi. Ona görə də çox sərt, amansız olduğuna görə, ən kiçik səhvə görə hətta deyil, ölmə məhkum edirlər. Ona görə də bu qanunlar necə adlanırdı? Mürəkkəblə deyil də, qanunla yazılmış qanunlar adlanırdı. Bəli. Sonra deyirik ki, burada belə deyək də, demoslar da bu zadəganlar hakimiyyətindən narazı idilər və burada yoxsulların tələbləri var idi. Nə idi o tələblər? Nə istəyirdilər olar? Torpaq verilməsini istəyirdilər, borcanın ləğv olmasını istəyirdilər, idarə etmədə iştirak eləmək istəyirdilər və s. Bəli. Və buna görə də zadəganlar bunların üsyanlarına qorxurlar və neyləmək istəyirlər? Onun belə aristokratda Ermənilər 594 ildə keçirir. Bir də bir şey deyil, bir gözləmdə bir dənə Aysun səsi gəlir də, yəni sizdən səsi gəlir. Mən bir dəfə oturdum. Deməli, dedik ki, burada Solon Sarayı keçirir, Erdən əvvəl 594-cü ildə. Burada deyik ki, o borc daşları ləğv edilir, borca görə qul edilən Afinalılar azad olur. Gələcəkdə qul edilən, onların borca görə qul edilməsi qadağan edilir. Sonra deyik ki, burada Orta Yunanistanın Afrika vilayətində bütün kişi sakinləri Afinanın vətəndaşı qalırlar. Bir də taxıl və digər ərzaq mallarının çıxarılması qadağan olunur. Bəli. İnci hansılar oldu dedik? Son islahatın qərarları. Borcların ləğv olunması. Borca görə dedik. Çölənin ləğv olunması. Taxıl və zərur ərzaq mallarını sonra Afina bütün kişilərinə kişiləri vətəndaşın hüququ alınmışdı. Əmlakçının asılı olmayan xalq yığınlarında iştirak edir. Bəli, əmlakçının asılı olmayan xalq yığınlarında iştirak edə bilər, amma əmlakçının asılı olaraq vəzifəyə seçilə bilərlər və ya bilməzlər də, bəli, əmlakçıya görəydir. Onda belə çıxır ki, yoxsullar vəzifəyə seçilə bilərdirlərmi? Bəli, yoxsullar vəzifəyə seçilə bilməzlər. Yaxşı, Ayson, deyin görün mənə, bu Solon islahatları ziddiyyətləri həll elədimi? Eləmir. Cəhətçiliyi azaldır, amma ziddiyyətləri tam şəkildə eləmir. Bəli, və nə yaranır? Tiranlıq yaranır. Yəni, aristokratların zorla hakimiyyəti çizməsi. Bəli, bir nəfərin zorla hakimiyyəti əl olmasıdır. Kimlər dəstəkləyir bu? Şərtlər var ki, onlar da elə yeni varlılara aristokratları borcluyurlar. Bəli, onlar dəstəkləyirlər, doğrudur. Yeni varlılar və aristokratlara borcu olanlar
tiranı dəstəkləyirlər. Amma deyirik ki, burada tiranlığa son qoyulur. Niyə? Çünki onların öz ideyalarına uyğun. Bəli, Afinanın qanun aleyhinə zidd olduğu üçün Ermənilərin 6-cı əsrin sonlarında, yəni tiranlıq ləğv olunur. Nə yarandı burada? Əsas idarə etmək kimə keçdi? Xalq Xalq yığıncağı. Ali hakimiyyət oldu. Xalq yığıncağı keçdi, bəli, xalq yığıncağı ali hakimiyyət oldu. Və 6-cı əsrin sonu, bəli, 6-cı əsrin sonudur. Tiranlığın yaranmasına baxdı. Əvvəl. Çünki 594-dən sonra o əvvəldən düşür, eradan əvvəl olduğu üçün. Bir də nə deyəcəm? Ordu və donanmaya başçılıq edən strategilər seçməyə də başladılar 6-cı əsrin sonlarına. Bəli, Duyğu, səndən artıq gələn dəfədən sualcıyım. Bu gün sən müşahidə üzvüsən. Deməli, gəlirik nəyə? Növbəti, Afina ilə bağlı olan məsələlərdə qaranlıq qalan bir şey var, yoxdur? Əla. İnci, Sparta şəhəri nə vaxt salınmışdır? Kimlər tərəfindən salınmışdır? Edirəm, 2-ci ildə Doriler Lakonikanı çıxar edilmişdir. Bəli, Dorilər gəlmişlər, Lakonikanı işğal eləmişlər və Sparta şəhəri əsasını qoymuşlar, özlərini necə adlandırmışlar? Spartalılar. Əslində Spartalılar Dorilərin nəsillərindən olanlar idi. Bəli. Sonra deyirik ki, burada Afinanın eyni vaxtda da 8-ci əsrdə bəli, şəhər dövləti meydana gəldi 8-ci əsrdə. Sparta necə dövlət idi? Hərbi dövlət idi. Kişilər ancaq nə ilə məşğul olurdu? Hərbi sənəti ilə məşğul olurdu. Oliqarxiya sisteminə əsaslanırdı və iki hökmdarın olduğu, bəli, oliqarxiyada bilirsiniz də azlığın hakimiyyəti deməkdir. Bir də deyirik ki, Spartada da əkinə yararlı torpaqlar az idi. İndi bu əkinə yararlı torpaqlar azdır deyə bunlar nə edirlər? Koloniyalar salırlar, yoxsa? İşğalçılıq müharibələri aparırlar. Gedib başqa qonşuluqdakı əraziləri işğal edirdilər və ona görə də Cənubi Yunanistanı özlərinə tabi etmişlər. Əhalisini nəyə çevirirlər? Qula çevirirlər. Qulda necə adlanırdı? Hilotlar adlanırdı, bəli. Yaxşı, bundan sonra deyirik ki, burada var idi Ağsaqqallar Şurası. Ağsaqqallar Şurası qərarlar hazırlayırdı. Ali, siyasi, hakimiyyət, məhkəmə hamısı Ağsaqqallar Şurasının əlində idi. Bir də deyirik ki, bu nədir bu? Falanqadır. Yəni özü düzülüşdür də. Yəni Spartada ordu düzülüşü məhz falanqa adlanırdı. Makedoniyada da yəni ki, eynilə belədir düzülür. Sonra biz deyirik ki, xaricilər Spartaya gələ bilərdilər. Bilməzlər. Hətta bunlar bəs gedə bilərdilər. Bunlar da hərbi səbəb vardısa, yoxsa gedə bilməzlər. Bir də nə ilə məşğul ola bilməzlər kişilər? Fəlsəfə, ədəbiyyat, bu kimi sahələrlə məşğul ola bilməzlər, çünki kişi kimi yetişdirməliyirlər. Yəni, hətta 7 yaşından alınırlar ailələrindən, çox sərt şəkildə tərbiyə olunurlar. Bəli. İndi gəlir nəyə? Burada gördüyümüz nədir? Bu nədir? Koloniyalardır, bəli. Koloniyalar nə üçün salınırdı? Drama. Niyə koloniya salınırdı? Kimlər idi? Əhəli sayardı. Əhməli torpaqlar sayardı. Ticarət inkişaf edir və bu səbəbdən də bunlar köçüb gedib başqa ərazilərdə özlərinin nələr salırlar? Daimi məskənlər salırlar. Bunlar da necə adlanırdı? Koloniyalar adlanırdı. Hardan hara qədəriydi bu koloniyalar? Qafqazdan İspaniyaya qədər geniş bir ərazini, Aralıq dənizi, Qara dəniz sahilləri, təxmini bu əraziləri əhatə edən koloniyalar salınmışdı. Ondan sonra deyirik ki, burada məsələn, bu koloniyadakılar özlərini necə adlandırırlar və öz ərazilərini necə adlandırırlar? Özlərini evlilər adlandırırlar, bəli, doğrudur. Ondan sonra koloniyalarda da ticarət və səhətkarlıq inkişafına səbəb olur. Burada da təbii ki, yerdə varlıqlar yaranır. Bunlar da idarətində iştirak eləmək istəyirdi. Yaxşı, sonra gəldik burada.
Yunan-Əhəməni müharibəsinə, Yunan-İran müharibəsinə. Amma nə vaxt başlayır bu müharibə? 500-cü ildən başlayır. Nə vaxt başa çatır? 449-cu ildə başa çatır. Başlamasının səbəbi nə idi? Niyə başladı bunlar arasında müharibə? Çünki kimlər yürüş eləmişdi? Əhəmənilər bəli, Afin üzərinə yürüş eləmişdi. Bunun səbəbi var idi. Çünkü Əhəmənlər hardan ki Yunan şəhər dövlətlərinə, Kiçik Asiyadakı Yunan şəhərlərini özünə tabi eləmişdi. Sonra burada nə baş verdi onlara qarşı? Üsyan baş verdi və ayağım davam edəsən. Birinci dağda Afinalı üsyançılara kömək etmişdi. Afinada gedir həmin üsyançılara kömək edir Əhəmənlərə qarşı. Və birinci dağda hücum edir. Həmin o Kiçik Asiyadakı deyək ki, Yunan şəhər dövlətlərini, bir də Egey dənizindəki adaları özünə tabi edir və Afin üzərində yürüş edir. İndi deyirik ki, bunlar arasında ayağım baş verir, hansı döyüş? Marafon. Nə var? 490. Bəli, 490. Qalib gəlir. Yunanlar qalib gəlir. Hətta burada bir yarış da var, indi də keçirirlər. Marafon yarışı. Filipin adında bir nəfər 42 kilometri dayanmada gedir. Qələbə xəbərini verir, önləri patlayır, ölür. Həm sevinç, həm yorğunluq, həm həyəcan. Bəli, onun şərəfində o marafon qaçışları indi də var. Yaxşı. Sonra növbəti döyüş hansıdır? Fermopil döyüşüdür. 480. Bəli. Bu döyüşdə baxıb diqqətli olsun, Əhəmənilər qalib gəlirlər. Leonidin başçılığı. Leonid kim idi? Sparta hökmdarı idi. 300 Spartalı öldürülmüşdü xəyanət nəticəsində bəli. Və bunlar haram tutmuşlar, Orta Yunanıstan tutmuşlar. Bəli. Yaş sonra hansı döyüş baş verdi? 480-də Salami vuruşmasında. Salami nə döyüşüdür? Dəniz döyüşüdür. Yunan həskərləri Triyer almalı. Bəli. Çünki burada Yunan həskərləri ilə Əhəmənilər döyüşüdür. Yunançılar daha sürətli. Bəli. Yanlardan deşirdilər. Ay, sağ ol. Bəli. O Triyer gəmilərinin hesabına Yunanlar qalib gəlmişdilər. Bəli. Ondan sonra burada deyirik ki, bir il sonra da bunlar Plateya deyirik, cevabı çıxartdı dərsliklərdən, bəli. Burada da Yunanlar qalib gəldi və bunları qovub çıxartdılar. Amma quru döyüşləri başa çatdı. Amma dəniz döyüşləri 30 ildə davam eləmişdir. Bəli. Nəzim, bu dəniz döyüşləri davam edən dövrdə nə yarandı burada? Bəli. Afina, Sparta və Yunan şəhər dövlətləri birləşdi. Bir dəniz ittifaqı yaratdılar ki, Əhəmənlərə qalib gəlsinlər. Qalib gələ bildilərmi? Bildilər. Əhəmənlər məğlub oldu döyüşün nəticəsi və müqavilə şərtləri. Burada Əhəmənlər Egey dənizində, yəni heç ərəbləri itirdilər və həmçinin Egey dənizində üzrək onlara qadağan edildi. Bəli. Burada Afina Yunanistan Aralıq dənizində hakim dövləti. Bəli. 5-ci əsrdə Yunanistan Aralıq dənizində hakim dövləti çevrildi. 2-ci əsrdə də Roma Aralıq dənizində hakim dövləti çevrildi. İkisi eradan əvvəlləri. Bəli. Hətta bundan sonra onlar dəniz sahibləri, yəni Afinalılar dəniz sahibləri də adlanmışlar. Dedik ki, müqavilə şərtinə görə Əhəmənlərin Egey dənizində üzməsi, donanma saxlaması qadağan olundu. Həmçinin bu koloniyalarda Kiçik Asiyadakı Yunan şəhər dövlətlərinin də müstəqilliyi tanıdılar. Yaxşı, burada qulları necə adlandırılır? İnsan ayaqlı. Misirdə necə adlandırılır? Canlı ölü. Hindistanda yad düşmən, Spartada İlok, bəli, adlandırırdılar. Yaxşı, sonra deyirik ki, burada dövlətin ali orqanı nə idi? Xalq yığıncağı. Xalq yığıncağı hansı işlərə baxırdı? Strategilər seçildi. Strategilər seçirdi, xəzinələr seçirdi, qanunlar qəbul edirdi, müharibə sülh məsələlərini həll edirdi. Bəli. Kimlər iştirak edə bilərlər? 20 yaşa çatmış, bəli. Afina kişiləri, vətəndaşları iştirak edə bilərlər. Deyirik ki, baxın burada, bu kimdir? Perikildir, bəli.
Perikli neçənci illərdə strateji seçilmişdir? 443-428-ci ildə. Amma ilk dəfə strategilər nə vaxtdan seçilməyə başlanmışdır? Altıncı sonlarından, bəli. Bu kişinin dövrünü necə adlandırırlar? Çiçəklənmə dövrü, quldarlıq demokratiyası və çiçəklənmə dövrü adlandırılır. Niyə Arsun? Hansı? Çünki o artıq yəni bütün əhaliyə artıq xalq yığıncağında işdən çıxdı. Vətəndaşlar, qurumları artırdı. Bəli, idarə etmədə bəli, iştirak edə bilərdilər. Taxıl və pul yardım edilir. Bəli, taxıl pul yardım edilir onlara. Vətəndə yəni şəhid olanlar, uşaqlar, yetimlər, qocalar, ərlər, bəli, himayə olunur. Yoxsul vətəndaşlara taxıl və pul yardımı. Baxın, taxıl, zəruri ərzaq və taxılın xarici çıxarılması, qadağan olunması sorunları, taxıl yardımının olunması isə perikilləri, bəli, pul yardımı perikilləri. Yaxşı, bir də yoxsulların dövlət vəzifəsində çalışa bilmək üçün nə verirdi onlara? Əmək haqqı da verirdi, bəli, doğrudur. Yaxşı, bir də nə deyəcək? Ona görə də quldarlıq demokratiyasının çiçəklənmə dövrü almaq, bəli. Aha, buna qədər qaranlıq bir şey var mı? Yoxdur, düzdürmü? Aha. Gəldik mədəniyyətə. Furkan, teatrın əsası qoyulmuşdur demək, harada ilk dəfə? Yunanıstanda, aha. Və neçənci əsrdə? 5-ci əsrdə. Kimin şərəfinə bunlar tamaşalar göstərməyə başlamışdılar? Yox, Tanrı Dionizin şərəfinə, şərafçılıq tanrısı idi, şərafdan içirdilər, ağlarını kaçırdı, başladı oynamağa, kullar düşməyə, tamaşalar göstərməyə də, yəni onun şərəfinə bu da teatrın yaranmasıydı. Nəysə, 5-ci əsrdən artıq o tamaşaları keçirmək üçün teatrlar tutmaya başladılar. Ona görə də burada da tamaşaya qoyulurdu Eski'nin piyesləri. Ona görə də ilk Yunan piyesinin müəllifi kimdir? Eski, sonra da Sokol var idi. Yaxşı, sonra burada çox tanrılıydılar bunlar, yoxsa? Çox tanrılıydılar. Baş tanrı vardı bunlarda. Zeus, Misirdə baş tanrı Amon, Şumerdə baş tanrı An, bəli. Yaxşı, sonra deyirik ki, burada bu tanrılar harada yaşayırdılar? Olimpiyanın zirvəsində yaşayırdı. Həm də, deyək ki, dünyanı idarə edən 3 dənə qardaş var idi. Zeus, Poseidon, Aid, bəli. Yeraltını idarə edən Aid, dənizi, Poseidon, göyü də Zeus, bəli. Sonra burada deyirik ki, azad insanların nədir? Şeyə gedirlər də bunlar, məktəbə, düzdürmü? Məktəbdə nə ilə yazıldılar bunlar? 7 yaşında məktəbə gedirlər. Metal çubuqla, stil adlanan metal çubuqla yazıldılar. Çubuğun da bir tərəfi yazıldı, bir tərəfi pozuldu, bəli. Sonra deyirik ki, Demokrit nə demişdir? O gün burada 3 dənə qələm vardı. İndi biri var. Nəysə, Demokrit demiş ki, dünya nələrdən ibarətdir? Dünya atom zərrəciklərindən ibarətdir, bəli. Atom zərrəciklərindən ibarətdir. Toprak nə demişdilər? Toprak deyişdən, həkimlər zərrəciklərini bəli, yaxşı görsünlər deyə, indi toprağa and içirlər. Bu da xəstəliyə qalib gəlməkdə deyə xəstəyə kömək edirdi. Toprak təlimi. Aristotel nə eləmişdir? Bəli, bütün elmləri sahələrə bölmüşdür və deyirik ki, onları adlandırmışdır da botanika, fizika və s. Herodot nə eləmişdir? Bəşir, bizi işə satmışdır. Tarix elminin əsasını qoymuşdur, bəli. Ondan sonra iş güc sahibi edib də bizi. Bəli. Sağ olsun, var olsun. Nə var? 5-ci əsrdə, bəli. Sonra bunun deyək tarix kitabına görə Yunanistandır, Asiyadır, Misirdir, Azərbaycan qədim tarix haqqında məlumatlar əldə etmək olar. Və onu necə adlandırırlar? Tarixin asası. Çin tarixinin Herodot kimi idi və Smartisyan idi, bəli. Avropalılar onu bu cürünə alır. Onun əsəri var idi. Tarixi qeyddə eradan əvvəl 2000-ci əsrlər, bəli, doğrudur. Yaxşı, Afina elminin ilk mərkəzi haraydı? Hansı şəhər? Milet şəhəri idi. Daha sonra isə
hansı şəhər olur? Afina şəhəri olur, bəli. İlahi Afina şərəfinə də salınmışdı burada? Parthenon məbədi inşa olunmuşdu. İlahi Afina heykəlində kim tikmişdi, düzəltmişdi? Qızıl və fil sümüyündən Fidi, bəli. Heykəltaraş Fidi düzəltmişdi, 12 metr hündürlüyündəydi. Olimpiya oyunları hansı keçirilmişdi? Bəli, bu da nəyin başlanğıcıydı burada? Təqvimin, bəli. Təqvimin başlanğıcıydı. Peloponnesdəki Olimpiya şəhərində keçirildi. Olimpiya şəhərində də Fidi Zevsin heykəlini düzəltmişdi, yaxşı mı? Fidi Afina heykəlini Afina şəhərində düzəldi. Zevsin heykəlini də Olimpiya şəhərində düzəltmişdi. Nələr dayandırdı bu zamanı? Müharibələr dayandırdı. Qadınlar şüqatına və qadağan idi. Nə ilə bunlar mükafatlandırdı? Qulaqlarından çənə düzəldirdilər. Heykəllər və heykəl qoyurlar əfəndir. Doğru. Ondan sonra gəlirik Afina ilə Spartanın müharibəsinə. Yaxşı, neçənci illərdə oldu müharibə? Bəli, Erməni 431-404-də. Niyə? Bu da 900-də İqtisad da yaratmışlar. Nə olsun? Yunanistan birləşdirmə yolunda var dövlət. Yox. Var dövlət yaratmalıdır. Çünki siyasi səbəbi var idi. Keçənli 3-cü qrupun özdə situasiyasıdır. Siyasi səbəbi oydu ki, Afinanın demokratiyası ilə Spartanın oligarxiyası bir-birinə qarşı idi, siyasi rejimlər. Bir də iqtisadi səbəb oydu ki, qənimət ələ keçirmək, Yunanistandakı dənizlərdəki üstünlük, bunlar da bunun iqtisadi səbəbi. Çünki Əhəmənilərdən müharibədə qalib çıxandan sonra o qənimət uğrunda bunlar iki dənə rəqib düşmənə çevirdilər ona görə. Və kim qalib gəldi burada? Sparta qalib gəldi. Amma hər ikisi zəiflədi, Afina dəniz iqtisadi dağıldı və deyirik ki, bunlar kim bəhrələndi? Makedoniya dövləti, bəli. Buranın Makedoniya dövləti Yunanistandan hansı hissədə yerləşir? Yunanistanın şimalında yerləşir, bəli. Şumerlərdə şimalda kimlər var idi? Akkadlar var idi, bəli. Yaxşı, sonra deyirik ki, burada gəlirik nəyə? Nə soruşmaq üzrə? Aynen, dedim neçənci də yürüyüş elədi? 338-ci ildə, bəli. Hansı döyüş baş verdi? Helenoya döyüşü baş verdi. Döyüşün nəticəsində Makedoniyalılar qalib gəldi. Spartadan başqa, bəli. Bütün şəhər dövlətləri işğal olundu. Ancaq bir nəyi saxlamışlar? Daxili öz idarə hüquqlarını bunlar saxlamışdılar. Bəli, doğrudur. Yaxşı, Makedoniya dövlətinin paytaxtı bu dövrdə hansı şəhər idi? Baxınız, Pella şəhəridir, Pella. Sonra bu İskəndərin yürüşlərindən sonra hara köçüləcək? Babil şəhərinə, bəli. Baxın bura, paytaxt köçüləcək Babil şəhərinə. Sonra nə deyirik? İkinci Pirpin hakimiyyət dövründə dövlətin vəziyyəti necə idi? Qüdrətli, güclü dövrüydü. Sonra o sürgəs nəticəsi verəndən sonra kim gəlir hakimiyyətə? Oğlu İskəndər gəlir, bəli. İskəndərin dövründə nə edir İskəndər? Hara yürüş edir? İskəndər birinci Əhməniləri qranitdir. Şərqə yürüş edir. Düzün 334-də. Sırada oxuş edəcək. Bəli. Orada Finikiyanı, Siyanı tutacaq. Tir şəhərində müqavimət rastlayacaq, amma tezliklə müqavimət tutacaq. Suriyadır, Fələstindir, Misirdir, hələ keçir. Baxın, buradan çıxır, gəlir. Suriyadır, Fələstindir, ona sonra Misirdir. Bəli, gördünüz, oxlar gördünüz, gəldi, çatdı. Sonra buradan qayıtdı. Qayıda gəlir. Bu 332-də gəlmişdi də Misirə İskəndər. Oradan gəldi 331-də Qalqamı ilə döyüş oldu. Sonra gəldi neylədir? Əhəmənlərə son qoydu. Aysağı, bəli. Ondan sonra gəlirik Babil şəhərində neynədi? İmperiya çevirilər zaman öz paytaxtına çevirmişdi. Sonra deyirik ki, İskəndər ölümündən sonra İmperiya parçalanır. Hansı ərazilərə parçalanır İmperiya? Misir, Suriya, bir də Makedoniya.
padşahlığına. Bir də biz o gün Avaqat Piragüncəndə hansı dövləti dedik ki, Selevkilər, Sudiya, Selevkilər, bəli. Bunlar yaranmışdı. Sonra gəldik nəyə? Nə qaldı burada? Bu İskəndərin yürüşləri nəticəsində nəyə yayılırdı? Elm mədəniyyəti də yayılmışdı şərqdə. Misirdə İskəndərin müqavimət göstərmişlər, yoxsa? Yox, döyüşsüz. Tutduğu şəhərlərdə, ölkələrdə İskəndərin şəhərləri sayırdı. Sayırdı nə? Salınmalıdı. Bir də bir əsər var idi onun. Orada deyir ki, salmışdı öz üçün. Mayak, İskəndəriyə mayakı. Nilin deltasında, İskəndəriyə şəhərində neçə metr hündürlüyündə idi? Bəli, 140 metr hündürlüyündə. 147 metr hündürlüyündə Xeopsun piramidası idi. Bəli. Yaxşı, sonra dedik ki, Xeopsun piramidası qarşısında nə var idi? Sphinx. İnsan başlıydı, aslan başlıydı. İnsan başlı, aslan bədəni. Bu, o ikinci sualda. Yaxşı, sonra gəldik burada. Deyir ki, hansı alimləri də burada himayə eləmiş o İskəndəriyə şəhəri, himayə eləməmiş, çalışırdılar bunlar. Evkili də, Arximed. Ondan sonra da nə deyirdik? 700-ə yaxında əl yazması var idi. Bu da oldu Babiloniya dövləti. Qaranlıq qalan bir şey var? Yoxdur, hər şey aydındır. Əla. Test nə vermişdim? Yunanistan. Tamam.